Son dəqiqə. Gürcüstanda nə baş verir? Tbilisidə polis etirazçılara qarşı su şırnaqlarından istifadə etməyə başlayıb. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizə dəstək olaraq abunə olub layiq etdiyiniz üçün öncədən sizə təşəkkür edirik. Tbilisidə parlament binası qarşısında hüquq mühafizə orqanlarının əməkdaşları aksiya iştirakçılarına qarşı su şırnaqlarından istifadə ediblər. APA xəbər verir ki, eyni zamanda aksiya iştirakçıları hüquq mühafizə orqanlarının əməkdaşlarına qarşı pirotexniki vasitələrdən istifadə etməkdə davam edir. Qeyd edək ki, aksiya iştirakçıları Hakim Gürcü Arzusu Partiyasının Gürcüstanın Avropa İttifaqına üzvlüklə bağlı danışıqlar məsələsini 2028-ci ilə qədər dayandırmasına etiraz edirlər, deyə məlumatda bildirilir. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.